Mərkəzi Bankın sədri Elmar Rüstəmov banka tikiləcək yeni bina ilə bağlı münasibət bildirib. O deyib ki, yeni bina Mərkəzi Bankın öz vəsaiti hesabına tikiləcək. Mərkəzi Bankın yeni binasının tikintisi üçün Türkiyənin Tekven İnşaat şirkəti ilə müqavilə imzalanıb. Layihənin dəyəri 218 milyon avrodur. Elmar Rüstəmov deyib ki, bank son 3 ildə dövlət büdcəsinə 7,8 milyard manat vəsait köçürüb. Bu il isə 250 milyon manat köçürməyə planlaşdırır. Onun dediyinə görə, biznes prosesinin avtomatlaşdırılması üçün yeni bina tikilməlidir. Bina 4-5 il ərzində hazır olacaq. Tikinti başa çatdıqdan sonra isə hazırda fəaliyyət göstərən binalar dövlətə qaytarılacaq.